deməli, mən İsmail bəy bəyə ikinci dəfədir qulaq asıram. Birinci dəfə Unudulmaz Bülbülün yubileyinə həsr edilmiş konkursda qulaq asdım və indi başa düşdüm ki, mən yanılmamışam. O vaxt məndə belə bir təəssürat əmələ gəldi ki, İsmail bəy vətənimizin, millətimizin adına şan şərəf gətirə biləcək potensial imkanlı insanlardan biridir. Və mən direktoru olduğum kitab klubunda fikirləşib belə qərara gəldik ki, bu işdə xırda da olsa biz də iştirak edək. Ona görə də belə qərara gəldik ki, İsmail bəyə bir il müddətinə stipendiya müəyyən edək. İsmail bəy, bu sənəd. İsmail bəy, bu sənəd sənə imkan verəcək ki, bir il ərzində kitab klubunun müəyyən elədiyi stipendiyanı hər ay, ayba-ay alasan və biz istəyirik ki, bu stipendiyanı sən gözəl işlərə sərf eləyəsən və bugün nə qədər necə çalışmışsansa, bundan sonra da çalışasan, vətənimizin, millətimizin adını ucaldasan. Bravo! İsmail bəyin valideynlərinə təşəkkür eləmək istəyirəm, belə gözəl bir insan yetişdirdiklər üçün. İsmail bəyin müəllimlərinə təşəkkür eləmək istəyirəm və sizin hamınıza təşəkkür eləmək istəyirəm. Sağ olun. Müəllimə niyə qiymət verir? Müəllimə niyə qiymət verir?